Qapıda 97 Thiago Silva, 73 Anatoliy Nuriyev, 32 komandanın kapitanı İsmet Aliyev, 4 Ruan Renato, 25 Enrique Castadio, 9 David Volkov, 30 Ricardo Martins. Bax indi hər iki komandaya uğurlar bir daha. Oyuna Neftçi başladı. Ribeiro'dan uzun ötürmə irəliyə. Dərhal geridə qarşılayır Zira futbolçuları. Sinzi. Yenidən Renato. Renato'dan ciddisə. Freddy Vargas. Vargas, Thiago Silva. Kiperi bağışlayır Vargas. Kün zərbəsini Neftçi yeri yetirdi. Ötürmə qapı önünə. Top qapıdan keçmədi. Tir. Daha bir təhlükə. Dərhal cinaha sağa dəyişir. Mutsinzi. Eren Aydın artıq sağ tərəfdədir. Mutsinzi'dən uzun ötürmə. David Volkov. Zərbə hədəfdən yayınır. David Volkov'la Zirədən ilk təhlükəli zərbə gəldi. İlk təhlükəli vəziyyət yarandı. Bizə baxırıq. David Volkov'un top qəbulu bəlkədən doğru olanını etdi, amma zərbəsi hədəfdən yayındı. Cima, Mutsinzi. Falaya Sakona qarşı mübarizə aparır. Eren Aydın sürətləndi. Eren sağa çevirdi. Qismət Aliyev burada. Qismət baxır rəqibin cərəmə meydanına ötürmə. Qapı önünə. Nuriyevdən sonra Volkov da topa toxuna bilmədi. Anatoliy Nuriyev və David Volkov. Əvvəlcə Nuriyev, ardından daha doğrusu Nuriyev orada zərbə indirməsəydi bəlkə də bir ehtimal Volkov topa toxuna bilərdi. Ona görə Volkov başını tutub əminə. Emin Mahmudov. Burada ciddisən Mutsinzi'dən İmat Fərəc. Yine Thiago Silva. Standart vəziyyətlər bir mənalı olaraq onun adı ilə bağlıdır Zirədə. İsmet ötürməsi qapı önünə. Başla zərbə burada gəldi Mutsinzi'dən. Amma çərçivəyə düşə bilmədi. Baxır komanda yoldaşlarına gördü Səfərova, amma geri ötürmə verdi. Risk eləmədi. Metyudan Breno'ya. Breno bıraktı. İmat Fərəc! Gol! Rəşad Sadıqovun komandası nə ilə cavab verəcək? Baxırıq episoda. Breno Almeida yaxşı oynadı. Fərəc Mutsinzi'ni aldatdı. Freddy Vargas. Top Neftçi futbolçunda. Vargas'a qarşı Mutsinzi. Vargas aldattı 3 futbolçunu. Freddy Vargas zərbə indirmək niyyətində değildi, amma ikinci cəhdində zərbə gəlir. Top qapıdan aralı keçir. Mikes yaxşı oynadı. Ötürməsi. Burada divar paslaşması. Mikes. Və qapının üstündən top meydanı tərk elədi. İsmet Aliyev. Götürdü topu. Neftçinin qapısı önünə. Ruan Renato! Kenan Piric! Ne çıxartdı Kenan Piric? Necə əlini uzatdı düz 9'luğa. Kenan Piric'dən mükəmməl seyir. Daha bir həmlə Zirədə bu dəfə. Nəyə nail olacaqlar bu hücumda? Qapı qarşısına ötürmə. Top qapıdan keçmədi. İnanılmaz hadisələr Neftçinin qapısı önündə. Və 3-cü zərbə qeyri-dəqiq olur. Bu epizoddan sonra baxın. Ruan Renato. Piric çəkilgiri. Noyers ayağa əsəyib. İnanılmaz qurtarır Kenan Piric'dən. Hətta Elvin Bədəlovdan gəlmişdi deyəsən top ora. Uzatdı elini çıxartdı 9'luqdan. Sən var idi orada Bədəlovun toxunuşu. Kiverin futzalda olduğu kimi. Komandalardan biri çoxluqdadırsa, bax belə vəziyyət yaranır. Bu indi onlara baha başa gələ bilər. Abubakar Thiago'nu keçə bilmədi. Thiago Silva meydanın mərkəzində belə qurtarış eləyir. Bəlkə də az öncəki epizodda Vargas olsaydı başqa şeylər də ola bilərdi. İbrahimli sağa çevirdi. İsmet Aliyev qapı qarşısına daha bir ötürmə gəldi. Qarışıqlıq, zərbə. Gol! Gol! 1-1. İsmail İbrahimli. Hesap beraberleşir. Zirə yükləndi, Zirə gəldi. Zirə dayanmadı, qorxmadı oyundan və istədiyi qolu vurur. Orada isə
qığılcım bəs elədi təbii ki. Bu anda biz də baxırıq qolun təkrarına. Burada Renato'nun aktiv ofsaytda olması ilə dair bəlkə də Neftçi tərəfinin etirazı var idi. Qapçının önünü kəsinə dair ola bilsin. Bax, Verindub'da, yürü Verindub'da Neftçinin texniki zonasına etirazlar bəlkə də buna görə idi. Hələ ki gözləyək. Hər hansı bir yekun qərar necə olacaq? İşləşdirməyə çalışırlar indi Neftçinin texniki zonasında olanları. Ribeiro. Bütün bu epizodlarla bağlı CBC Sportun tematik verişlərində danışacağıq. Mütəxəssislərin fikirləri maraqlıdır. Xüsusən də şübhəli qərarlarla bağlı və yaxud da mübahisəyə açıq qərarlarla bağlı bunlardan da danışılacaq. Amma qarşılaşma bitdi. Bu da maçın sonu 0-1. Neftçi 1